Dekabrın 10-unda, yəni sabah keçiriləcək Zəfər Paradı ilə bağlı bir sıra küçə və prospektlər bağlı olacaq. Bakı Şəhər Dövlət Yol Polis İdarəsindən verilən məlumata görə texnikaların hərəkəti və hərbi yürüş Nobel prospektindən başlayaraq Ağ Şəhər bulvarına bitişik ərazidən keçərək Dəniz Vağzalı, Azadlıq Meydanı, Dəniz Kənarı bulvar boyu Neftçilər prospekti, Aznev Meydanı, Bayıl qəsəbəsi və Bibi Heybət məscidi istiqaməti üzrə nəzərdə tutulub, keçirilən tədbirin təhlükəsizliyinin təmini, parad iştirakçılarının sərbəst hərəkətinin təşkil edilməsi məqsədilə Azadlıq Meydanı istiqamətinə paralel və kəsişən bütün küçə və prospektlərdən avtomobillərin hərəkətinə məhdudiyyət qoyulur. Yol hərəkəti iştirakçılarına bildirilir ki, həmin istiqamətlər üzrə şəxsi avtomobillərdən istifadə sıxlığın və ya tıxacların yaranmasına səbəb ola bilər. İdarədən ölkə əhəmiyyətli tədbirin yüksək səviyyədə keçirilməsi üçün qaydalara düzgün əməl edilməsi xahiş olunur.